Mən Aydın Rəhimov, qum sənətlə məşğul olacam, qum animasiyası. Qum sənətincə gəldim, artıq 3 il olar, 3 il yandı ki, qum işinə məşğul olacam. Sənətə məni Bakışovana rəhbəri Elçin bəlim gətirdi. Onun kimi ilə qum rəsmini öyrənmişəm. Amma təkmilləşdirmək artıq özüm məşğul olaraq yeni üsullar yaratmışam, yeni rəsimdə və bir il yarımdır ki, özüm də tələb hazırlaşdırıram burada. Qum rəsmi üçün əsas işıqlı qum stolu lazımdır və narın qum. Narın qum iki cür olur. Biri əsas olan kvarts qumlardır. O, profesional çəkənlər üçün əsas istifadə olunur. Çünki olan dənəsi yekə olur. Onunla daha çox profesional rəssamlar çəkir. Çünki qumlarda qalın olduğundan hər adam orada istədiyi rəsmi aldıra bilmir. Və var narın qum. Məndə lazım narın qumdur. Çünki bu ilə dərs keçdiyimə görə mənə lazım ki, uşaqlar bunu qumla işləyə bilsin. Qumla çəkən zaman çox adam fikirləşir ki, mən qumla çəkə bilərəm ya yox. Məsələn, mənə görə qumla hər kəs çəkə bilər. Amma fərq nədə ola bilər? Həmin çəkən insanın fantaziyasından mı, rəsmə olan marağından, hər şey, belə şeydən hamısı asılıdır. Çünki maraq və eyni zamanda bacarıq olmağı əsas üstündür. Çünki insan kranış üzərində, kağız üzərində, ya qum üzərində öz beynində olan bir rəsmi həkk eləyir. Ona görə də məsələn, çəkən zaman beynində olan bütün fikirləri burada göstərmək vacibdir. Və onun cavabını göstərərsənsə izləyici ona da qiymət verir. İlk baxışdan çətin görünə bilər, amma heç bir çətinliyi yoxdur. Qumla çəkən zaman yəndiniz, ancaq sərbəst olmaq daha yaxşıdır. Öləcək vaxt sıxmayın. Əlləri sərbəst aparan. Çətin bir şey yoxdur mənə görə. Qum rəsmində səhv yoxdur. Sadəcə o səhv ilə göstərmək lazımdır ki, rəsmə səhv kimi görsənsin. Ən əsas özəlliklərin biri psixoloji cəhətdən hesablayanda, baxanda qumla çəkmək insan sinir sistemini sakitləşdirir. Əsəbləri sakitləşdirir. Uşaqlar üçün də qum rəsmi özəlliyi odur ki, uşaqların beyni daha çox inkişaf elətdirir. Onların zeyni inkişafını daha da tezləşdirir. O cəhətdən qumla rəsmi üstünlüyü çoxdur. Bu işdən fazla pul qazanırıq. Dərs keçməklə və Bakışovda işləməklə tədbirlərə ad günlərinə gedirik. Yəni, bizdə sifarişlər gəlir. O sifarişlərdən ad günləri, toy, nişan, tədbirlər, konsentrlər gedirik. Hər dəfə yeni bir mövzu işləyirəm. Çünki eyni zamanı təkrarlamağı istəməm ki, hər bir toyda, hər bir ad gündə eyni mövzu işləməyə marağı yoxdur. Bütün maliyyə vaxtlarımızda tədbirdə olur. Ad günlərində olur əsas uşaqlarla çəkəndə. Animasiya işləyəndən sonra uşaqlar bir yarım saat da əlavə uşaqlarla şəkil çəkilir. Məsələn, vardı, bazı uşaq var idi, gəldi buradan qumu götürürdü, gedirdi o başda tökə-tökə, bir əli qum yoxdur, tədən qayda etdən geri, qumu götürürdü, yəni gedirdi, səbə-səbə gedirdi o tərəf başdan, yəni tökməyə qum yox idi. Duyam, qum hamısı yerdə, bura bombalanmışdı. Yələ bir dəfə olmuşdu, sünnət ad gündə idi. Orada artıq animasiya işləyirdim, xəbərim yox, qız uşaq orada durub, qumu ilə yığı aparıb tərəfi çəkir. İşlər yox, qum yoxdur tərəfdə. Rəsmi çəkəməmişdim, yox, qum tərəfə gətirmişik, təzələtdim onda. Tanışım, sizdə tələbəmdir, səndir. 15 gündür məsələn, dərs keçirəm. Rəsmin anlayışı güclü olmaya qədər, yəni ki, daha tez götürür. 2-3 dərsdən artıq qumla rahat işləyə bilir. Bəlkə sual da olur ki, qumla hər kəs öyrənə bilər qum rəsmini. Yəni ki, o asan bir şeydir. Məsələn ki, insanda maraq olsun və fantaziyası. Rəsmə olduğu kimi, məsəl üçün, qumda da kompozisiyaya önəm vermək lazımdır. Kampanovka və kompozisiya uyğunlananda rəsmin daha çox gözə çarpır. Eyni mövzu təkrarlanmır. Bütün mövzuları işləyirəm, demək olar ki. Və dediyim kimi, istəyirəm asılı. Kim necə istəyirsə, sifarişi verir, o üsullarına çəkirəm. Dərsə gəldikdə isə, dərs keçəndə başlayıram ən sadə bir detaldan, ən mürəkkəbinə kimi. Çünki bir dəfəli mürəkkəbə keçirsəm, artıq işləyəməyəcək.
Birinci qurumdan davranış öyrəndirəm, sonra qurumdan öncə çəkmək lazımdır, hansı qanlıqda, hansı nazirlikdə, hündürlük, alçaqlıq və s. Və sonra keçirəm artıq rəsim detallarına. Və ondan sonra da animasiya. Peki, bir keç, rəsimdən digərinə keçid. Eyni bir rəsimi müxtəlif cür dəyişə bilərsiniz, yəni dəyişmək olar, əgər fantaziya dəyişdirsiniz. Hər rəsim bacaran insan, yəni, deyirəm, oturub rahat çəkə bilməyəcək. Ona məşq lazımdır. Məşq, yəni, çoxlu rəsim işləmək. Çünki, nədən asılıdır? Rəsim bacarmaqdan əlavə çoxlu məşq eləmək lazımdır. Eyni bir rəsim işləyəndən sonra, ya eyni, hər hansı bir rəsim işləyəndən sonra insanın beynində avtomatik yeni bir mövzular yaranır ki, hə, mən bunu başqa cür çəkə bilərəm.